Dünya rəssamlığında qeyri-adi üslubu, ziddiyyəti şəxsiyyəti ilə fərqlənən rəssam dedikdə, ağla ilk gələn sözsüz ki, İspaniyalı Salvador Dalidir. Fırça ustasının ən məşhur əsərlərindən biri də Yaddaşın Əzmi və ya məşhur adıyla Əriyən Saatlar əsəridir. 1931-ci ilə yaradılan rəsim özündə sürrealizm cərəyanının ən tipik örnəklərini cəmləşdirir. Əsərin fonunda geniş bir qum çölü təsvir olunub. Rəngkar həm əsərə ad verən, həm də əsas sujet xəttini təşkil edən Əriyən Saatlar kompozisiyasını günəş altında əriyən kamamber pendirindən təsirlənib. Rəsimdə təsvir olunan ərazi İspaniyanın Kataloniya bölgəsində Dalinin adının olduğu Figueras şəhəri yaxınlığındakı Creus burnudur. Eyni zamanda tədqiqatçılar 20-ci əsrin 30-cu illərində nəzəriyyələrinin bütün dünyada əks-səda doğurduğu Sigmund Freud'un yuxu yazmalarının və Albert Einstein'in nisbilik nəzəriyyəsinin rəngkarın işlərinə böyük təsir etdiyi fikrindədir. Əslində əsərdə 4 saat təsvir olunub. Soldakı saatin üzərində milçək, qırmızı saatin üzərində isə qarışqalar var. Qarışqaların sanki saatı daşıdığı təəssüratı yaranır. Qarışqalar və milçək zamanın tükənməyini, quruyan ağac isə kədəri simvolizə edir. Qarışıq sujetə malik əsərin ortasında isə mücərrəd varlıq təsvir olunub. Mütəxəssislər burada Dalinin özünü təsvir etdiyini düşünür. Dünya rəssamlığında zeytun sülhün rəmzi sayılır. Əsər sürrealizm cərəyanına böyük təkan verdi və bir çox rəssam tərəfindən təkrar olundu. Həmçinin Salvador Dali özü də 1954-cü ildəki Yaddaşın Əziminin Dağılması əsərini əvvəlki rəsminin əsasında ərsiyə gətirib. Əsər sənətsevənlərin sevimli məkanlarından olan New York-dakı Milli İncəsənət Muzeyində sərgilənir. Bəhram Nəcəfquluzadə, Sərçağı.